Salam əziz dostlar, yəqin hər bir Azərbaycanlının arzusu gedib Şuşanı gəzib görməkdir. Və mən hər bir Azərbaycanlının qibləsi olan Şuşamızı sizin üçün gəzdim, səyahət elədim və sizi gözəl bir Şuşa turuna çıxartmağa qərar verdim. Buyurun izləyin dostlar və izlərkən şəhidlərimizə rəhmət oxuyun, qazilərimizə dua edin. Şuşa, sən azadsan, ay Şuşa. Sənə qurban Şuşa. Yəqin bu yerləri müharibə videolarından hər biriniz yaxşı tanırsınız. Şərəfsiz ermənilər öz leşlərini qoyub qaçırdılar. Məhdə Şuşada maşın sürmək də var imiş. Allah şəhidlərimizə rəhmət eləsin. Şükür bu günə. Gözəl Şuşa. Şuşanın yollarında avtomobillə hərəkət eləmək bir il əvvəl bizə möcüzə kimi gəlsə də, artıq bu gerçəkdir. Şuşaya qədər gəlib, əsrarəngiz Cıdır düzünə getməmək olmazdı. Cıdır düzündəyik dostlar. Artıq hər yerdə Azərbaycan bayrağı dalğalanır. Bu günləri bizə yaşadanlara eşq olsun. Allah şəhidlərimizə rəhmət eləsin. Allah qazilərimizə can sağlığı versin. Həqiqətən qəribə və duyğu dolu hisslərdir. Sadəcə izləyin. Cıdır düzü, cıdır düzü, cıdır düzü. Bu torpaqların əsr sahibləri qayıdıb. Adam baxanda gözləri qaralır, amma qəhrəmanlarımız bu dağları dırmaşaraq düşməni məhv edib, buraları azad edib. Biz uşaq olanda deyirdilər ki, Şuşa üzüyün qaşını oxşuyur. Həqiqətən elə dostlar. Buradakı duyğuları, buradakı hissləri sözlərlə ifadə eləmək çətindir. Sadəcə bugünə şükür eləmək lazımdır. Və şəhidlərimizə Allah rəhmət versin. Qazilərimizə Allah can sağlığı versin. Buraları görənə qədər içimdə bir hansısa xırda bir tərəddüd var idisə, bura gəldikdən sonra inanıram ki, biz tezliklə Xankəndidə də olacağıq. Çünki Qarabağ Azərbaycandır. Thank you.
Şuşanın yollarında, arka küçələrində, Qızıl düzünə gedən yolda, Vaqifin məqbərəsinə gedən yolda, sizi seyrə çarpmışam. İzləyin dostlar. İnsanlar öz doğma yurt yuvalarını su aparırlar. Müharibənin izlərini demək olar ki, hər binadan hiss etmək olur. Şuşanın bütün ara küçələrini gəzdikdən sonra gəlib çıxdım Şuşa türməsinə. Hər divarı vahimə, hər otağında bir inləmə səsi gəlirdi. Həqiqətən tüklərim biz olurdu. Burada nə işgəncələr, burada nə çilələr olur. Şükür ki, artıq o günlər geridə qaldı. İşgəncə otaqları, qeyd dəftərləri və zorla işlədilən insanlardan qalanlar. Şuşaya gedib İsa bulağından su içməmisənsə, sən Şuşaya getmiş hesab olunmazsın. Evet Rauf Bey, sonunda geldik seninle Şuşalara. Şimdi neredeyiz? Anlat bakayım. İsa bulağındayız.
Sabulağındayız dostlar. Sabulağından hamımızı salamlayıram dostlar. Sabulağının suyundan dəmlənmiş çayında pusu yeri var. İnşallah hamımız burada bu çaydan içəcəyik. Şair Rauf Alagöz elinde sularla İsa bulandı. Məllim, suları alın. İsa bulağından geri Şuşaya qayıdırıq. Hələ görəcək çox yerlər var. Təbii ki, Şuşada tarixi abidələri də ziyaret etmək mütləqdir. Şuşanın qədim Şirin su hamamındayıq. Təbii ki, hər yer olduğu kimi şərəfsizlər buranda viran qoyublar. Amma inşallah hər yer kimi buranda dirsəldəcəyik. Vakifin məqbərəsinə daxil oluruq. Hər Şuşaya gələnin mütləq ziyarət etməsi gərəkən yerlərdən biri Gəncə qapısı adlanan Şuşa qalasıdır. Dalğalan, ey gözəl bayrağım, dalğalan. Şuşaya necə gözəl yaraşırsan. Şuşada Gövhər Ağa məscidini mütləq ziyarət etmək, şəhidlərimizin ruhuna dua etmək lazımdır. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Şükür bugünü bizə göstərənə. Və budur, nə qədər təəssüflənsək də, Şuşa ziyarətimiz sona çatdı. İnşallah bir gün hər kəsə Şuşanı ziyarət etmək nəsib olar. Şuşada olarkən biri mənə yazdı ki, daş gətir, biri yazdı, torpaq gətir. Amma mən heç birini qıyıb götürə bilmədim dostlar. Daş yerində ağırdı, torpaq yerində dəyərli. Bir mahnımda, bir şeirimdə demişdim, ölsəm torpaq olub yurdum, torpağını çoxaldaram. Vətən üçün yaşayıram, şəhadətə şövqlə varam. Düşündüm ki, oradan bir daş, bir ovuc torpaq götürsəm, torpağını azaldaram, daşını azaldaram. Axı torpaqlar uğrunda ölüb torpaq olub, torpağını çoxaldan neçə şəhidlərimiz, neçə iqidlərimiz var. Şuşadan əli boş dönün. Çünki biz oralardan nəsə gətirməli deyilik, dostlar. Biz oralara nəsə aparmalıyıq. Biz oralara qayıtmalıyıq.